Yay fəslində sərinlənmək üçün kondisioner işlədiyini nəzərə alıb, günəşin istisindən gizlənmək üçün qapalı məkanlarda istirahətə üz tuturuq. Amma təəssüflər olsun ki, nə ağız dadıyla yemək yeyə bilirik, nə də çay içə bilirik. Tüstüdən göz gözü görmür, tütün qoxusundan isə rahat nəfəs almaq olmur. Belə olan halda ya kondisioner söndürülüb pəncərələr açılmalıdır, ya da müştəri günəşin altında açıq havada əyləşməlidir. Çünki əgər qapalı məkanda ətrafımızda istər siqaret, istərsə də elektron qəlyandan istifadə edən varsa, bu deməkdir ki, bizdə passiv tütün istifadəçisinə çevrilirik. Halbuki tütün məmulatlarından istifadənin sağlamlığımıza vurduğu zərərdən hər birimiz xəbərdarıq. Qapalı mühitdə siqaret tüstüsünə məruz qalmaq daha təhlükəlidir. Çünki adi halda, açıq havada siqaret çəkən şəxs siqaret tüstüsünün 25%-ni öz orqanizmə daxil etdiyi halda bu tüstünün 75%-i atmosfer havasına daxil olur. Və qapalı mühitdə isə bu siqaret istifadə edən şəxslər həm birbaşa 25% öz orqanizmə daxil etdiyi, həm də eyni zamanda atmosferə buraxdığı zərərli maddə ilə çıqat tənəffüs etdiyi üçün bu maddələrin təsirinə çıqat məruz qalırlar. Tütündən istifadə eyni zamanda Alzheimer, beyin iflici kimi ölümcül xəstəliklərə də səbəb olur. Belə ki, siqaret çəkənlərin hər nəfəsdə 50 min hüceyrəsi məhv olur. Gözlərdə tibbi dildə desək mirvari suyu xəstəliyi yaranır. Burunda qoxu almaq hissi azalır. Yorğunluq, yuxusuzluq, ruhi gərginlik, stres, reflekslərin azalması, xüsusilə də ürək damar xəstəlikləri siqaretin zərərlərindəndir. Bir sözlə, nə qədər ki gec deyil, bu zərərli vərdişdən uzaqlaşın. Kardioloqlar isə deyir ki, tütündən qəfil imtina etmək də orqanizmə ciddi zərbə vura bilər. Risk faktorları olaraq siqaretin birinci növbədə aktuallıq təşkil etdiyi ən vacib məqamlardan biri, təəssüf ki, qeyd etmək istəyirəm ki, ürək işəmi xəstəliyidir, insultların sayının artmasıdır və müxtəlif lokalizasiyalı onkoloji xəstəliklərinin sayının artması. Biz vətəndaşlar məsləhət görürük ki, əgər bir paçka çəkirlərsə, birdən-birə yəni bir paçkadan imtina eləmək həm psixoloji olaraq, həm fiziki olaraq, fiziksel olaraq insana yəni stres faktoru yaşada bilər. Siqaret və elektron qəlyanlar həm də nəbzin və təzyiqin yüksəlməsi ilə müşahidə olunur. İsti havalarda isə hətta tütündən istifadə etməyənlərdə də bu problem yarandığını nəzərə alsaq, özümüzü, sağlamlığımızı, hətta ətrafımızdakıları nə dərəcədə təhlükəyə atdığımızı yəqin ki, anlayırıq. Gülnar İlqarqızı, Emin Tağıyev, Teleseher.